Bir neçə gün öncə başa çatan yeniyetmə və gənclər arasındakı boks üzrə Avropa Çempionatı komandamız üçün uğurlu alandı. Təmsilçilərimizdən Amin Quliyev qızıl, Elvin Məmmədov isə yarışı gümüş mükafatla başa vurdu. Hazırda biz istedadlı idmançılarımızın məşq etdiyi idman zalındayıq. Gəlin gənc idmançılarımızla yaxından tanış olaq. Yeddi ildə biz müəllim Edvard Məmmədovun rəhbərliyi altında çiyin-çiyinlə ağır məşq prosesinə keçmişik. Mənim axırıncı döyüşüm Vako versiyası üzrə Avropa Çempionatı Montenegro'nun Budva şəhərində keçirilmişdi. Bu yarışda bizim müəllim Edvard Məmmədov rəhbərliyi altında bizim bir məqsədimiz vardı ki, bu yarışda biz çempion olub bayramcı qapısı himnimizi səsləndirmək və şükür olsun ki, mən Rusiya, Yunanistan, Türkiyə və Bulqariya idmançılarını məğlub edərək Avropa çempionatına gördüm. Bu nailiyyətimə görə müəllim Edvard Məmmədova dərin minnətdarlığımı bildirirəm. Ümumiyyəcə isə 2 qat Vako versiyası Avropa çempionu, 1 qat Vako versiyası dünya çempionu, 2 qat Vako dünya kubokunun sahibiyəm, 5 qat Azərbaycan çempionuyam. 51 kg çəkidərsində Kabil versiyası üzrəm. 3 döyüş keçirdərək, birinci döyüşümdə Moldov, ikinci döyüşümdə Rus və finalda sadəcə Rus rəqimimə məğlub olaraq gümüş medalla kifayətlənmişdim. Bu yarışa yaxşı hazırlaşdığıma görə Eduard müəllim və Ayaz Mehdiyevə dərin təşəkkürümü bildirirəm. İstedadlı idmançılarımızdan məşqçisi, əməkdar idman ustası, əməkdar məşqçi Eduard Məmmədov onlara kickboksingin sirlərini öyrədir, düzgün zərbələrin vurulmasını və texnikanın düzgün formalaşmasına kömək edir. Bildiyiniz kimi Azərbaycan Kickboks Federasiyasının fəxri sədri, vice speakerimiz Adil Əliyev, böyük diqqət və qayğı bütün idmançıları göstərir və bu yarışda çox bizə dəstək olub. Azərbaycan Kickboks Federasiyasının prezidenti Orxan Əliyevdir, vice-prezident Adalət Kazımovdir. O sağ olsunlar bizə dəstək olublar bu yarışda və bizi ilə bərabər olublar. Hər bir döyüşdə bizi ilə bir yerdə idilər. Və bütün Azərbaycan kickboksingi sevənləri mən təbrik edirəm bu uğurla. Və Amil'lə biz çox ciddi hazırlaşırdıq. Baxmayaraq ki, pandemiya idi, amma yenə də biz çöl şəraitində idmanla məşğul olurduq. Amil Quliyev 4 döyüş keçirdi. Birinci döyüş Rusiya idmançı vaxtından qabaq nokautuna qələbə qazandı. İkinci döyüş Yunanistan idmançıdır, onun üstündə də böyük hal hesabı qələbə qazandı. Və final döyüşü Bolqar idmançı idi. Bolqar da çox güclü idmançı idi. O birisi podqrupada yaxşı idmançıları udaraq finala çıxdı və Amil'lə finalda artıq çox gözəl döyüş göstərdilər. Amil ümumiyyətlə texnika hesabı ilə çox böyük bir xal üstünlüyünə qələbə qazandı. Bildiyiniz kimi oktyabrın 15-dən 24-nə Vako versiya üzrə dünya çempionatı keçilmişdi. 2 ildən bir olan bir yarış idi və 2 il bundan qabaq mən dünya çempionu olmuşdum Bosniya-Hersegovinada. Və bu yarışa bir məqsədlə gedirdim ki, yenə də o titulu qazanım. Və orada mən güclü rəqiblər, İtaliya idmançıdır, yarım finalda Avstriya idmançı udaraq, finalda Ukrayna idmançı ilə qarşılaşdım. Ukrayna idmançı çox tanımış idmançıdır, peşəkar idmançıdır, təcrübəli idmançıdır və onun finalda qalib gələrək qızıl medalı qazandı. Baku TV olaraq, Daxil İşlər Nazirliyi İdman Cəmiyyətinin fiziki hazırlığı üzrə baş inspektoru, polis polkovnik leytenantı Eduard Məmmədova və onun yetirmələrinə yeni qələbələrin qazanılmasını və daha yüksək zirbələrin fəth edilməsini arzulayıraq. Ruslan Rüstəmov, Bəhruz Abbasov, Baku TV.